Deməli, bildirirsiniz ki, sizin təşkilatın qeydə alınmasında bağlı belə deyək, problemlər yaranıb, işiniz məhkəmədədir və paralel olaraq başqa bir təşkilatı, dövlət qurumu tanıyaraq sizlə belə deyək də çəkişmədədir. Bu barədə istəyərdik məlumat verəsiniz. Ümumiyyətcə, Gürcüstanda dini tənzimləmə məsələləri 2014-dən başlayıb. Bu da Baş Nazirin 117 nömrəli qərarı var 27 yanvarda. Bu qərarda vurğulanır ki, Sovet totalitar rejimi zamanı dinlərə dəyən zərəri hökumət qismən tanıyır. Orada da 5 dənə din, məzhəb, din, əqidə ad aparıb. Ortodoksluq, yəni mərkəzi Gürcü kilsəsi, Vatikanın və erməni Qirqaryan, Yahudi və İslam adı aparıb. Orada da vurğulanır ki, 2014-də kimi, 27 yanvara ki, mərkəz qeydiyyatdan keçibsə, ictimai hüquqlu hüquqi şəxs statusu, ingilisi də LDP gedir, Gürcü zəhdə SİSİP gedir. Bu formada qeydiyyatdan keçibsə də hökumət bunları danışığa dəvət edir və tanıyır. O qərara əsasən də hökumət bunlara maddi yardım və digər dini problemli məsələlərin həlli üçün bunlarla söhbətə razılığını bildirir, qərara gəlir. Təbiidir, bu qərardan sonra da biz bir neçə dənə danışıqlar keçirdik və qarşı tərəf deyək ki, o zamanın hakimiyyəti yaratmışdı 2011-ci ildə və bunun rəhbərliyi də müəmmalı təyin və müəmmalı çıxış və müsəlmanlar arasında etiraz oldu, etirazlar doğurdu. Bu rəhbərliyi indiki Şeyx Ramin İqidov bu danışıqlarda bizə vurğuladı ki, gəlin, siz bu idarəyə birləşin. Halbuki hüquqda hamısı bərabərdir. Bərabər olduğu üçün də heç bir idarəni heç birinə birləşməyə ehtiyac yoxdur. Bizə məktub gəldi dini məsələlərcə dövlət agentliyindən ki, bu şura yaranır, təmsilçilik şurası. Yəni, burada idarə yox, idarələr olacaq parlamentar model. Biz də öz razılığımızı bildirdik yazılı formada. Bundan sonra məlum oldu ki, qarşı tərəf, yəni Gürcüstan Müsəlmanlar İdarəsi ki, bugün ki var, hökumətin himayəsindədir. Bunlar bizim əleyhimizə və o cümlədən də şəxsən bizim, mənim əleyhimə imza atır ki, güya məsələlərdən imtina eləmişəm. Halbuki elə bir şey yoxdur və bugünə kimi də biz dəvət göndərmişik ki, bizə cavab verin, imtina kağızı yoxdur. Bundan sonra biz məhsəliyi məhkəməyə daşıdıq. Məhkəmənin yerli şəhər istansiya məhkəməsi, birinci istansiyada biz uduzdu məsələ. İkinci məsələdə, apellyasiyada biz udduq. Bəli, biz şuraya üzv olmaq və şurinin idarəsini istəyirdik və onu üzvlüyə qəbul olunduq. Bundan sonra qarşı tərəf, Gürcüstan Müsəlmanlar İdarəsinin tərəfindən adamlar gəldi ki, şura modelinin olmağına var, amma siz hüquqən yox, bizim istədiyimiz kimi gəlin bizim təşkilata birləşin. Yəni, şura o modeli öz-özlüyünü ola bilər, amma praktikdə olmasın. Biz bu işi qəbul eləmədik, bunlar götürdü, Ali Məhkəməyə şikayət verdilər. Ali Məhkəmənin qərarı bu yaxınlarda 4 il, 14-dən və 18-ci ilə kimi davam edən qərar sonlandırdı, 3 etaplı məhkəmə hissəsi və qərar əlimizə çatdı. Qərarda vurğuluyur ki, biz dövlətin 117 növləli qərarının 3-cü bəndinin 2-ci maddəsinin 2-ci bəndinin tələblərinə, kriteriyalarına uyğunuq və qəbul edən benefisiar tərəfik və müstəqil olaraq, paralel olaraq Gürcüstan Müsəlmanlar İdarəsinin qarşısında Ümumi Gürcüstan Müsəlmanları Ali Dini İdarəsi, yəni bizim qurum, təşkilat rəsmən tanındı və dövlətin qarşısında bütün haqq hüquqdan istifadə edəcək. Bunun mənası budur ki, Gürcüstan Müsəlmanlar İdarəsinin Şeyxi Ramin İqidov bugünə kimi müsəlman qardaşına xəyanət edilmiş, bugünə kimi haram yeməklə məşğul olmuş, yəni qəsbi işlərlə milləti manipulyasiya edirmiş. Çox xoş haldır, sevindirici haldır ki, bizim mübarizəmiz nəticəsiz qalmadı, öz bəhrəsini verdi, uğurunu göstərdi, millətimizin mübarizəsi itmədi, öz necə deyirlər, haqq yerini tapdı. Tam da istəyimiz olmasa da, şura məsələsindən birinci uzaqlaşdırsalar da, amma paralel olaraq, müstəqil olaraq tanıdılar və dövlətin bütün ayırdığı limitlərdən müsəlmanların adına olan hər nə iş varsa istifadə eləmək haqqımız tanındı. Biz bununla paralel olaraq hüquqi tərəfinin yol tapdığı müddətdə Strasburg məhkəməsinə də bu məsələyi daşıyacaq ki, şura məsələsi olsun bizim ölkədə müsəlmanlar arasında vahid şura modeli olsun. Vahid bir idarə modeli bizim əleyhimizədir. Ona görə ki, orada diktə olunur o idarə. Yəni siz istəyirsiniz ki, bir nəfər
idarə başçısı olmasın? Bir nəfər şuranın rəhbəri ola bilər, bir idarənin altında. Siz Ramin soyadı nə idi? İgidov. Ramin İgidovun həmin belə deyək də idarə heyəti və onun idarə heyətinin sədri olmağını istəyirsinizmi? Əslində Ramin İgidov o idarədə də təyin olunmuş şeyxdir. O idarədə ümumiyyətcə icraçı direktordur. Və iki dənə müftü var. Şərq müftüsü, Qərb müftüsü. Bu da şeyx və başdan üstə icraçı direktor. Ramin İgidov deyil orada əslində. Amma çox təəssüf ki, dərin məlumatı olmadan bu işləri bəlkə də bilərəkdən, bilmərəkdən, bilmirəm bu işlərə imzasını atan tarixdə ləkəli şəxs kimi Ramin İgidov qaldı, qalacaq da. Yəni bu müsəlman qardaşına xəyanət etməklə də, yəni kifayət qədər Quran ayələrimiz var, Nisa surəsinin 105-107, Ənfal 27, bunlar hamısı xəyanəti dinə, qardaşa, müminə, müsəlmana xəyanəti qınayırlar. Allah tərəfindən qınanır bu kifayət qədər hədislər və Ramin İgidov bunları elədi bizlərə qarşı. Biz Ramin İgidovun yox, şuranın modelini istəyirik, şura model idarəçiliyini. O öz idarəsində şeyx ola bilər, başqası da başqa idarədə ola bilər. Gürcüstan azad və demokratik ölkədir. Burada biz etnik, milli və dini azlıq olaraq niyə bizim taleyimizi kimlərsə görünməyən qüvvələr həll etməlidir? Biz bu məsələlərin tam əleyhinəyik. O cümlədən də müsəlmanlara başqa bir xəyanətini deyim o adamın. 170 məscid bugünə kimi o idarəyə verilib. İdarəçiliyi, status olaraq yox. Necə? Ekonomika Nazirliyi məscidləri sahibsiz mülk kimi götürübdür. Bəzi mənimsiyibdir, özünküləşdirir və icarəyə, elə bil Stalin rejimi geri qayıdıbdır, millətin əlindən mülkləri alaraq, millətin dinin adına xalqın tikdiyi, xeyriyyətçilərin tikdiyi, vəqfləri, məscidləri götürür və icarəyə Ramin İgidov xahiş edir ki, mənə idarəçiliyini mənə ver. Və tələb, bunu özünə tələb elə, bunun özü də müsəlmanlara dinə xəyanətdir. Bu adam yəni öz stolu üçün bütün hər şeyi yaxladı, müqəddəs nə var hər şeyi yaxladı və ona görə də Allah öz dininin yəsidir, zaman da göstərir ki, mübarizə etmir, qərarın özü də bundan çıxışı yoxdur, dünyəvi qanunu təsdiqlədi, elə şəriyi hüquq da təsdiqləyir ki, haqlı tərəf haqlıdır, sən müsəlman qardaşın xəbəri olmadan buna qarşı elədiyin addımlar düzgün deyil və tarixin və Allahın qarşısında cavab verəcəm millətə və ölkədə olan müsəlmanlara və dünyada olan azadlıq sevər insanların hamısına.